onkoloji xəstəlik sağalandır. Lakin bunu xəstə özü də istəməlidir. Əgər xəstə öz şuur altında bunu formalaşdıra bilsə ki, mən bu xəstəliyə qalib gələcəm, inanın ki, qalib gəlir. Amma xəstəliyə tabe olursa, o xəstəlik həmən xəstəni özünə tabe edir. Yəni, bu insanın iradəsindən, gücündən, özünə inamından çox asılıdır. Ona görə onkoloji xəstəlikdən qorxmaq yox, onkoloji xəstəliyin üzərinə getmək lazımdır. Onkoloji xəstəlik tamamilə sağalandır. Vaxtında müraciət etdikdə hətta 100% sağalma mümkündür. İndi mən sual verirəm, elə bir xəstəlik varmı ki, 100% sağalsın? Amma onkoloji xəstəlik sağala bilir. İnsan böyrək çatmazlığı varsa, ona müalicə almaqdan imtina edərsə, o sağalarmı? Yüksək təzyiqi olan insanlar dərman qəbul edib kardioloqun müayinə və müalicəsinə getməzsə, o sağalarmı? Və yaxud digər orqanlar. Eyni bir problem onkologiyada da var. Əgər onkoloji xəstə sağalmaq istəyirsə, lazımi müalicə taktikalarını vaxtında yerinə yetirirsə, o xəstə tamamilə sağalır.